Moda və yarmarkalar şəhəri Düsseldorfdayıq, Almaniyada. Avro 2024-ə ev sahibliyi edən şəhərlərdən biri də məhz Düsseldorfdur. Biz hazırda şəhər mərkəzində qərarlaşmışıq. Bura Reyn çayının çox yaxınlığında yerləşir. İl ərzində müxtəlif festivallar, müxtəlif, o az öncə qeyd etdiyim yarmarkalar səbəbindən zaten diqqətlər bura yönəlir. Amma indi sanki şəhər daha canlıdır, apava daha xoşdur. Təbii ki, futbol məhz o apavanı yaradan səbəblərdən biridir. Həm Avstriya, həm də Fransa azarkeşləri həm burada, həm də şəhərin müxtəlif nöqtələrində fanzonalarda qərarlaşırlar və maça da bax bu şəkildə, coşqulu şəkildə hazırlaşırlar. Öz musiqilərini səsləndirirlər, eyni zamanda bir-birlərinə bəzən atmacalar da atırlar. Do you want an interview? Yes. About the game against France? Yes. What do you want? 2-1 for Austria. Who's your favorite player? The favorite player is Arnautovic. Thank you very much. Bye. Good luck. Arnautovic azarkeşi favorit olduğunu qeyd elədi və qələbə qazanacaqlarına inandıqlarını bildirdi. Çalışacaq ki, şəhərdə bir qədər gəzək elə az öncə olduğu kimi müsahibələr alaq və müsahibələrdə də izləyicilərin fikirlərini və atmosferlə bağlı fikirlərini öyrənək. Məncə bu oyunda qalib gələ bilərik, amma asan olmayacaq. Hər şeyə rəğmən qələbə qazanacağımıza inanıram. Fikrimcə, Jiru qol vurmağı bacaracaq. Şəhər çox gözəldir, atmosfer əladır. Avropa çempionatının ab-havası hiss olunur. Düşünürəm ki, hesab 2-1 olacaq, Fransa qələbə qazanacaq. Ümid edirəm, bacararıq. Çox çətin oyun olacaq. Turnirin ən çətin rəqibi ilə üz-üzə gəlirik. Amma irəli baxaraq gücümüzə inanmalıyıq. Məncə, Avstriya ən azı bir xal qazana bilər. Bəlkə də qalib gəldi. Qolları Bayern Münhendə oynayan Konrad Laimer vura bilər. Marcel Sabitzer və ya Christopher Baumgartner fərqlənə bilərlər. Hər halda qol vura biləcəyik. 2-1 Avstriya qələbə qazanacaq. Biz qələbə qazanacaq. Oyun 2-1 xeyrimizə bitəcək. Sabitzer və Gregoric qolları vuracaq. Viyanadan gəlmişik. Dünən çox xüsusi gün idi. Bugünsə artıq oyundan zövq alacağıq. Maça da az vaxt qalıb. Almaniya çox gözəldir. Atmosfer əladır. Bura ona görə bizə rahatdır ki, alman dilini bilirik. Ən sevimli futbolçum qapçımız Patrik Pentsdir. Greetings to Azerbaijan. Greetings to Azerbaijan. You're welcome. Alemi bro! Good game guys. Good. Düsseldorf şəhərinin mərkəzi Markplatz-dan bir qədər sahilə doğru gəldi. Sahil deyəndə Reyn çayının sahilindəyik. Bu çay şəhəri iki yerə ayrılır və həmin o hissələri bir-biri ilə birləşdirmək üçünsə 6 fərqli körpü fəaliyyət göstərir. Bizim solumuzda isə burada bir pub var, Alstadt küçəsində. Hətta il arasında dünyanın ən uzun pubu adlanır. Avstriya və Fransa azarkeşləri də bunu fürsət biliblər. Hazırda publarda bir boş yer belə tapmaq mümkün deyil. Düsseldorf şəhərində bir saat ərzində müxtəlif hava elementlərini görmək mümkündür. Az öncə günəş çıxmışdı, indi isə yağış yağır. Reyn çayının yaxınlığındayıq və Reyn sahili digər şəhərlərdə olduğu kimi Düsseldorfda da gəmi gəzintisi nəzərdə tutulub ki, elə həmin gəmilərdən biri də hazırda turistləri qəbul edir. Bura Düsseldorf şəhərində yerləşən fanzonadır ki, izləyicilər, hər kəs hazırda Ukrayna-Rumuniya maçını böyük monitorda izləyir. Azarkeşlər arasında Ukraynalıların çoxluq təşkil etdiyini görə bilərsiniz. Bu isə səbəbsiz deyil, çünki Ukraynanın qrupdakı ikinci maçı Slovakiya ilə görüşüb, məhz elə Düsseldorf şəhərində keçiriləcək. Bugün Düsseldorf'a geldim maç için. Ukrayna bugün oynuyor.
Siz zaten Ukraynalı. Evet, Türkçe nasıl anlıyorum, konuşuyorum. Çünkü Türkiye 12 yıl yaşıyorum. Düsseldorf'u çok beğendim. Herkes çok mutlu. İnşallah benim tim bugün şans verecek ve biz we will win. Mənim adım Anastasiyadır. Ukraynadanam. Düsseldorf'da yaşayıram. Dostlarımla Ukrayna yığmasının oyunu izləməyə gəlmişik. Birinci turda Ukrayna Rumıniya ilə üz-üzə gəlir. Ümumiyyətlə Avro 2024-ü məhz burdan izləyirik. Ümid edirəm ki, Ukrayna qələbə qazanacaq. Hər halda biz qalib olacağıq. Dediyim kimi, indi oyunu izləyirəm və məncə oyun heç də pis başlamayıb bizim üçün. Düsseldorf şəhərinin mərkəzində o mənzərə və atmosferlə tanış olduqdan sonra əsas hadisələrin yaşanacağı Düsseldorf stadionuna gəlib çatdıq. Avstriya-Fransa qarşılaşmasının başlanmasına təxminən 3 saat, 3 saat yarım vaxt qalıb. Həm media nümayəndələri, həm də azarkeşlər yavaş-yavaş öz mövqelərinə doğru irəliləyirlər. Beləcə, Düsseldorf şəhərində Avro 2024-ün ilk maçı Avstriya-Fransa qarşılaşması yekunlaşdı. Fransa seçməsi 1-0 hesablı qələbə qazandı, 3 xal hesabına yazdırdı. Lakin Kylian Mbappé-nin sonda zədələnməsi azarkeşləri həm hiddətləndirdi, həm də müəyyən mənada qəzəbinə səbəb oldu. Və beləcə, Düsseldorfdan işimizi yekunlaşdırırıq, növbəti dayanacağımız Dortmund olacaq.